Balaxanlı Sənaye Parkı gələn il əvvəlindən istifadəyə veriləcək. Hazırda park ərazisində 5 rezident qeydiyyatdan keçib. Gələcəkdə rezidentlərin sayının artırılması istisna olunmur. 7 hektar ərazini əhatə edən Balaxanlı Sənaye Parkında məişət tullantılarının emalı həyata keçiriləcək. Burada bir çox xidmət müəssisələri yaradılacaq. Birinci mərhələ, mərhələ çərçivəsində 5 rezident qeydiyyatdan keçib. Burada plastmas, plastik materialların emalı, işlənmiş tullantı yağlarının emalı, kağız tullantılarının emalı, taxta ağac məlumatlarıdır, bir də pet blokaların emalı daxildir. Digər rezidentlərin cəlb edilməsilə qədər danışıqlar aparılır və ikinci mərhələ üzrə yəni işlər bu istiqamətdə işlər davam etdiriləcək. Bundan başqa hazırda Sənaye Parkı yaşıl biznes üçün faydalı olacaq layihələr axtarışındadır. Balaxanlı Sənaye Parkının bir fərqi digər parklarından olmalıdır ki, bu bir ekoloji, bir eko sənaye parkı kimi adlandırmaq olar ki, burada da xam mal kimi istifadə olunması tullantıdan əmələ gələn, yəni xam maldan istifadəsi mümkün olur. Burada deməli həm tullantıların azalması istiqamətində, eyni zamanda təbii xammala qənaət baxımından bu mühüm rol oynayır. Xatırladaq ki, indiyədək rezidentlər sənaye parkına 23 milyon manatdan çox investisiya yatırıb. Bu investisiyalar hesabına isə 300-dən artıq yeni iş yerinin yaradılması nəzərdə tutulur. Rövşən Abdurrahmanlı, Elşad Məmmədov, Lider TV.